Türkiyənin məşhur aktrisası Hazar Ergüçlü evlənir. 27 yaşlı Hazar Ergüçlü 46 yaşındakı rejissor Onur Ünlü ilə evlənməyə hazırlaşır. Aktrisa 14 yaş böyük sevgilisinin evlilik təklifinə hə deyib. Rejissor aktrisa ilə aralarındakı yaş fərqinə önəm vermədiyini açıqlayıb. Aramızdakı yaş fərqini mətbuatdan öyrəndim. Münasibətimiz ən önəm verdiyim məsələdir. İlk dəfə bir şeyin bitməsini istəmirəm. Görünür Hazar sevgisi məndə bitməyəcək.